nənəsini evdən göndərib yoxa çıxdı. Dedi ki, oğlanla bir saat söhbət edeyim, o gelsin gəlib səni gətirəcəm özüm. Həmin gün Hilal hansı dostu ilə görüşüb? Axır sözüm abur, özümə yaxşı bax, gözləmən. İllər sonra gələn o dəhşətli xəbər. Mənim arzularımdan sürməyimdə qaldı Hilal. Ayşənin meyidi tapılacaqmı? Ayşənin meyidinin yerini axtarıb tapmalı. Günlərdir yoxa çıxan sahib hardadır? Bala, bu dərdi mənə çəkdirmədiyinə dözmərəm heç vaxt. Sahibin yoxa çıxmasında adı hallanan o şəxslər kimlərdir? Biri Samir, birinin də adı Əlidir. Ukraynadan anasının əlindən alınıb Azərbaycana gətirildi. 28 ildən sonra Rüstəm anasının axtarışına çıxdı. Ögey oğlu həyat yoldaşı tərəfindən amansızcasına öldürüldü. Oğlumu öldürüblər, yox idi, beyni yox idi, dağılmışdı. Bu dəhşətli faciədən sonra analıq kimin axtarışına çıxdı? Söz verirəm, apıb gətirib uşaqlarına sahib çıxacaq. Şok. Bugün 15:55-də sən axtarıram da.